Alo. Bəli, Vüqar X bir neçə saniyə sonra studiyada olacaq. Hal-hazırda mən Discord-da onu gözləyirəm. Şeydə də eşidirsən məni Vüqar? Super, mən həm də Salam, səni salam görürəm. Orxan. Salam. Birazdan görüntünü verəcəm. Okay. Elçin Cooper buradadır. Elçin Cooper buradadır. Lütfən məndən əlaqə saxlasın. Mən sənin səsini eşidirəm Orxan rahat. Biz də səni bomba kimi eşidirik. İndi birazdan həm də görəcəyik. Okay. Intro çok pis oldu ama. Yo, bence çok. Bəli, Vüqar X Krişa Show'da vü. Necə eşidirsiniz, necə görürsünüz? Respekt de bura. Bəli, bəli, mənə bomba kimi gəlir. Bəli, ürəklər artıq atıldı. Mən səni tam rahat eşidirəm. Ürəklər artıq atıldı. Reski birinci sual ondan sonra başlayırıq ki, salam, sən necə, sən nələr eləyirsən. Mike Believe və Rocky, bu uşaqları tanıyırsan, bu MC-ləri, bayaqları qulaq astıq 12 dənə trekinə. Mike Believe. O konkret Orxan cavanlıq səhvləri deyərdim ona. Mən onu hər yerdən silmişəm. Bilmirəm onu Vüqar Məmmədli deyəsən tapıb attı da. Yes. Ya, onu necə tapıb mən başa düşmədim onu. Ben onu her yerden silmiştim da yani SoundCloud'dan tutmuş ne bileyim YouTube'a kadar da yani. Yes. Böyle sürpriz elədi. Özümüze de çok lezzet elədi. 2011. ildeki tracklerin. Ha, köhne vaxtlar, köhne günler. Rocky vaxtları. Ace of Rocky. Ben ya konkret old school rapper olmuşam. Bunu burada palit elədiyiz. Sağ olsun Vüqar Məmmədli. Vüqar Məmmədli deyir ki, 3 İyul 2011 KN House'da Day of Sight konserti. Konsertin bileti belə qalıb məndə hələ də. Rocky, Mike Believe, Vüqar X, uğurlar. Oy, halaldır ya, o bilet məndə qalmıyor. O məlumsa Vüqar şəkilini çəkib atarsan da, please, Instagram'a filan. Hayda, əjdaha. Orxan necə deyə fon filan arxada möhtəşəm. Arxada antiloplar vabşe məhləzət eləyir. Gəzirlər, ümumiyyətlə bomba görüntüdür. Rəng ləzət eləyir. Bayaqki işlərinlə bağlı diqqətimi sound çəkdi ki, çox təmiz idi. Yəni indi də normal gəlir. Prosto mən özüm qulaq asanda hərdən olurdu ki, iPhone naushniklindən Babəkin çıxışında baxmışdım Ahmedovski. O naushniklə danışırdı, çox bərk gəlirdi səsi. Yəni məndə də elədirsə, mən biraz ehtiyatla danışdım. Elə deyil. Vəsi onda super, əla. Başlayaq, nəhayət Krişa Show. Bizə donation gəlib, Krişa Show. Çox sağ ol. Bizə donation gəlib, böyük ehtimal ki, orada sənə nəsə mesaj yazılıb. Böyük ehtimal ki, mən indi onu Cooper'a deyəcəm, açsın ki, mən rahat oxuya bilim. Yes, açıldı. Grant Hope. 2 dolar göndərir və deyir ki, hər kəlməyə time out atılacaqsa çıxaq gedək də, ha ha. Yəni. Mən nəsə tutmadım söhbəti. Harda böyümüsən, Vüqar? Mən özüm, Orxan, Sumqayıt adlı bir şəhərdə böyümüşəm, doğulmuşam. Məktəbi də orada oxumuşam. Sonra 9-cu sinifdə məktəbə atmaq qərarına gəlmişəm. Yəni, prosto qərar verdim ki, vəsə məktəblə bura qədər, yəni buradan o yana getmir.
Sonra da uje studiyalar filan 2008'den bu yana uje Bakıya get gel yarandı. Sonra da tamamıyla yani köçtüm uje vse Bakıya. Yani Sumqayıtla bütün əlaqələrimi kestim ondan sonra. Neçənci ildən sonra? Hardasa 2008. 2008'den sonra bir ara ev tutmuşdum. Prosta her gün o anormal taksiler var ya 20 yanvarda olan 1 manatdan aparan. Yes. Yani onlarla her gün gedib gelmişim ve o taksiler kıstati mende çok büyük bir maşına karşı, sürete karşı fobiya yaradıblar. Ve bu fobiya mende yani yakin ki ömrümün axırına kadar kalacak. Yani kimse belki sürende avtomatik deyirəm yavaş sür. Çünkü çok pis sürürdüler yani onlar. İki defa daha var yeliyiblər. Ondan sonra korkmuşam. Gözüm korkup verdisi. 10 mühitin yaradıcılığına təsiri nə qədər olub? Mühitin yaradıcılığına təsiri açığı Orxan biraz məktəb vaxtından özüm də belə yəni necə deyim, yəni biraz avara fason böyümüşəm də, yəni o mühitin içində olduğum mühitdə demək olar ki bütün ətrafdakı dost tanışlar hamısı tam başqa, yəni Valnad adamları idi, mən başqa Valnadaydım. Yəni tutmurdu da onlarla. Həmişə uşaq vaxtından da özümdən yaşda böyük adamlarla oturub dururdum. Bəlkə də o da nəsə təsir eləyib, daha nə bilim başqa səmtə getməyim məsələdə. Prosta yəni daha çox özümü 2008-dən sonra yəni özümü kəşf eləmişəm məncə. Bəlkə evdən çıxıb gedəndən sonra. Hə, uşa yəni harda free, azadlıq, o valına. Universitetdə oxuyurdun deyə evdən çıxma imkanı oldu, yoxsa... Yox Orxan, mən açığı 9-dan dediyim kimi çıxmışam və hətta universitetə belə verməmişəm. Yəni heç bir şey eləməmişəm. Yəni çalışmamışam belə o universitetə girməyə. Blin, nə möhtəşəm. Həqiqətən möhtəşəm. 9-cu yəni olar... sinifdən tərk. Sən çox ağıllı adamsan, e? Sən söhbəti 9-cu sinifdə tutmusan, e? Bro, sən söhbəti 9-cu sinifdə mən məktəbin üstünə bir də yəni bir də universitetlər oxumuşam. Ey mən söhbəti, mən doğrudan çox naiv adamam. Əjdasan. 9-cu sinifdən tərk və bomba kimi. Məncə 7-ci sinifdən çıxsaydın artıq Grammy var. O da olardı da. Grammy var. Ola bilər ha. 2 il qalıb, onu da 2022-də gətirirsən. Görək də inşallah, görək. Grammy düzdür, başqa adamlar söz verib hələ. Məndən əvvəl, amma görək də nə olur. Amma əsas odur ki, o dilib artıq, Vüqar. Çox önəmlidir. Məsələn, Rüzgarın o söhbəti var, ki, mən Grammy gətirəcəm. Bax, aha. Əsas odur ki, o söz deyildisə, Grammy gələcək Azərbaycana. Kim gətirəcək fərqi yoxdur. Hə, yəni, uca söhbəti, yəni, söhbət start götürüb, yəni, yes, əsas startı verməyə. Rüzgarın, mən, bəli, onun bəzi danışdığı şeylər var, ki, cəmaat nə məzəllənir, yoxsa ya da deyilər ki, çox böyük mələcət edir. Elə şeylər demək lazımdır. Hə, Rüzgar ümumiyyətlə məncə yəni çox maraqlı artistdir. Yəni artist olaraq çox maraqlıdır. Yes. Artist xarakteri var. Elə bir adamdır. Hə, yəni mən например, yəni otururam o adamın, nəsə Instagramda zətdə qabağıma çıxır. Follow eləmirəm, yəni tanış deyilik, əlaqəmiz yoxdur. Rapperlərin çoxunla əlaqəm var. Yaxından, amma Rüzgarla yoxdur. Amma Rüzgarın yəni hansısa bir videosu çıxanda həmişə mənə şəxsən baxdırır. Yəni mən bunu etiraf edirəm. Mən baxıram, maraqlı gəlir. O adam uşaq baxdırırsa, deməli o uşaq artistdir. Yəni maraq yaradıb hər hansı bir maraq məndə. Yəni eləcə də bir çox adamda. Qəşəng, qəşəng. Necə ki biz məsələn Vüqar X-in layihəsi, mahnısı çıxan kimi girib baxırıq, çünki bizə çox maraqlıdır. Gün növbəti dəfə nə eləyibdi? Yəni nə iş çevirib Vüqar X? Həqiqətən maraqlıdır. Yəni ki sənin çıxartdığın hər bir şey. Yəni Alim Qasımovla işləmək sənin şəxsi istəyin idi, yoxsa üçüncü tərəfin istəyi var idi, sizi birləşdirdi? Yox Orxan, açığı öz şəxsi istəyim idi və belə yəni tam reallaşmasına son ana qədər inanmadığım bir istəy idi açığı, yəni bunu da etiraf edirəm. Çünki ya məndən ona çox adam soruşub ki, şey nə qədər pul vermisən zaten, nə qədər pul? Ya o layihədə heç bir pul söhbəti olmayıb orada. Heç bir, yəni qəpik söhbəti belə olmayıb. Sadəcə olaraq, yəni xoşuna gəlib layihə. Mən onu göndərmişəm, baxıb bəyənib, qulaq asıb və razılaşmışıq, danışmışıq, gəlib yazdırıb. Sağ olsun, çox sağ olsun ki. Ya mənim üçün o həqiqətən pasport işidir də. Mən bu sözü həmişə də deyirəm. O mahnı mənim. Yəni indən sonra nə qədər mahnı da buraxsam, pasport işi yəni budur. Mən təqdim edən iş bu mahnı qalacaq məncə. Wow. Wow. Yəni, belə. Alim Qasımov həqiqətən, həqiqətən, əsl sənətkar. Bilin, necə ləzzət elədi. Doğrudan çox, əsl. Çox belə seçilmiş insandır, konkret. Yəni, bütün dünyadan
sənətçilər var ki, Alim Qasımovun fanatıdır. Dediyim kimi də Orxan, yəni bu adam məni yəni yaxını deyiləm, tanışı deyiləm, daha əvvəl heç bir iş görməmişik, yəni bir yerdə proyektimiz olmayıb. Mən özü də ona mahnı eləyəndə, yəni o mahnıdan əvvəlki mahnılarım belə desək, yəni o qədər heç biri tutmamışdı, yəni ən çox tutan o oldu mahnılar, baxış sayını əsər alsaq. Yəni əslində Zaprosu deyə bilərdi ki, yəni yer getişinlə məşğul oldu, yəni nə işə baxırsa. Yəni amma eləmədi, onun xoşuna gəldi və potensial gördü proyektdə özünün də. Yəni indi bu dəqiqə hal-hazırda belə pis çıxmasın, Alim Qasımovun minlərlə mahnısı var bəlkə də, amma yüzlərlə minlərlə olsa da, yəni bu mən elədiyim mahnı məhz radiolarda daha çox gedir, mən elədiyim mahnı məhz gənclər tərəfindən sevilib və gənclərə, yeni gənclərə də, yəni tanımayan adam onsuz da yoxdur sözsüz, amma bir daha elə bir ikinci valına verib də sevdirib ki, yəni Alim Qasımov necə yes, insandır. Yes, yes, yes. Əsas o. Yəni məsələn, mənim və məndən sonrakı generationa aiddir də bu bizdən sonra. Yes, yes, 100%. 100%. Onlar elektronika ilə çox daha iç-içə, onların artıq həyatının bir parçasıdır. Biz necə ki nostalji eləyib reggae və bu tip musiqilərə qulaq asırıq, onlarda o elektron generationdır. Və Alim kimi bir sənətçini orada görmək onlar üçün çox böyük təəccübdür. Və Alim Qasımov buna təbii görə ki, yəni, belə çox uzun, ölümsüz sənətkardır ki, bütün nəsillərə xitab eləyə bilir. Yəni ki, o vizyon var onda. 100% yəni adam əfsanədir. Orxan, səs getdi deyəsən. Yo, eşidirsən məni? Ha, indi eşidirəm, okey. Alim Qasımovla fit edən DJ, prodüser, özünə progresiv... Şərqdə ilk DJ. progresiv deyə bilərmi? Deyə bir sual veriblərsə. Əslində deyə bilər məncə, çünki... Yəni məndən əvvəl səhv eləmirəmsə Vendetta var DJ, onunla proyektləri olmuşdu. O isə yəni mən onda yaşım da az idi, amma belə desək, yəni danışılmış daha çox, yəni bu planlaşdırılmış bir proyektə oxşuyurdu. Yəni mən bilmirəm, mən inanmıram ki, yəni Alim Qasımov özü David Vendetta'nı tapsın, yazsın və yaxud da ola bilər Vendetta eşidib yazıb və buna kimlərinsə dəstəyi olub. Amma mən sadəcə olaraq prosto adi bir adamla, yəni təzə başlayan adam, yəni eləmişəm, göndərmişəm, xoşuna gəlib. Yəni öz təşəbbüsümlə olan proyekt olaraq deyirəm. Yəni məncə progresiv sayılır. Yes. Mən bilmirəm ümumiyyətlə o progresiv nə mənada soruşulur, amma məncə hər halükarda progresiv bir temadır. Yəni harasında house mənasında ilk görüntüsü odur ki, köhnə, yəni 5000 illik tarixi olan bir musiqi ilə 50 il tarixi olan bir musiqi sintez eləyir. Bu yəqin ki progresiv bir şey sayılır. 100%. Bəlkə də soruşan adam progresiv janr mənasında deyirdisə, əgər yox, janr mənasında 100% progresiv deyil və söhbət düşmüşkən deyim o söhbəti, bir dənə də söhbət deyim ki, yəni indən sonra bir dənə də daha bir mahnı aləmindən və bu təzə olacaq olan mahnı, yəni birinci dəfə mən burada deyirəm, belə nə qədər şey səslənsə də və amma bu mahnı birincidən qat-qat, yəni daha müasir, daha yəni trendə uyğun və yəni İdeal bir şey olacaq da, prosto həm klipi, həm mahnısı. Təzə proyekt gəlir artıq, yəni yazırsınız yes, yes. Bir yerdə. Artıq hər şey danışılıb, bir dənə qalıb studiyanın zapisi, klip məsələsi, yəni artıq sponsor zat, hər şey okeydir yəni. Supersən. Çox sağ ol, Orxan, görək başımıza nə gəlir, qəşəy bir şey olmalıdır, doğrudan klip çox bomba. Klip söhbətində hər hansı bir... müzakirəyə həmişə açıq Krişa Show ekib olaraq. Onsuz da belə desək, o vaxtı şey Adnan Hacızadə qoşulmuşdu səhv eləmirəmsə, baxırdım mən özümdə. Çox maraqlı bir söz dedi, mən də sizlərdən biriyəm. Yəni eyni sözü də indi mən də demək istəyərdim. Onsuz da burada olan adamlar, Krişa əhli, bu community, yəni mən də sizlərdən biriyəm. Gəşək. Həmişə müzakirə eləməyə açıqam hər şey. Yəni biz Azərbaycan gəncliyinin qaymaqlarıyıq da belə desək, yəni yes. Söz deyərdim. Və mənə elə gəlir ki, bizim kommunanın, community-nin ən önəmli cəhəti odur ki, bizdə belə kütlə, fanat, bu kimi yəni... anlayışlar, dəyərlər, ağırlıq daşımır. Yəni bizdə biz prosto kommunayıq. Burada sənətçi də var, mühəndis də var, dizayner də var, həkim də var, hər şey var. Hər şey, konkret olaraq. Çox bomba, çox ləzzət elədi. Çox sağ ol, həqiqətən.
Sen sağ ol Orhan. Alim Kurtardı beni. Gasımov. Şu. Şu sağ ol bray. Kurtardı bunu da. Çok sağ ol brat. Çok sağ ol. Mən Alim Qasımov haqqında biraz daha belə onun haqqında şəxsi bilgiyə çox ac olduğum üçün biraz da eşitmək istəyərəm də. Məsələn, işləmək asandımı ondan, artistik kaprisləri nədir? Yəni mənə çox maraqlıdır. Ətrafda Alim Qasımovun olmağı nə deməkdir? Mən bir dəfə yoxsa iki dəfə deyəsən rastlaşmışam, səhv eləmirəmsə toy ortamında, o da sayılmır. Orxan belə deyim da, yəni çox gülməli bir dənə də istoriya istəyərəm danışım, bəlkə maraqlı Buyur. olar. Mən ümumiyyətlə danışandan sonra biz klipi çəkdirməyə başlayanda, yəni getdik, qaldığı yerdən götürdük, onu sakitcə, prosto çox yəni belə, yəni adım baxır istəyir özü desin ki, yəni siz Alim Qasımovsunuz da, nəsə bir ulduz kapriz eləyim da, yəni heç eləmirdim. Sadəcə olaraq maşın gəldi, mən nə eləməliyəm, nə məsləhət görürsünüz? Biz dedik ki, klipdə daha çox sizin üst kadrlarınızı filan oxumayasınız da, yəni üstündən o sözə çox sevindi yani çox. Çünki özüm də hiss elədim ki, bezib də adam, yəni çağırırlar yalandan fonoqram kimi, yəni şey eləmə. Orada klipdə heç bir kadr yoxdur ki, Alim Qasımov özü nəsə söz tələffüz eləyir də, elə bir şey yoxdur. Ona sevindi. Bir də ki, mən orada bir maraqlı moment olmuşdu. Şəkillərdə son Instagram filan şəkillərdə görmüşdüm ki, saqqal saxlayıb həmin dövrdə, klip dövründə. Və ağ saqqal çox belə qəşəng, xarizmatik görsənirdi də. Mən görəndə, düşəndə deyə də bilmirəm də. Yəni elə bir şeydi ki, deyə bilmərəm də o boydadan. Durum deyim ki, zəhmət olmasa saqqalı qırxmayın da. Amma fikirləşdim beynimdəki, yəqin ki, çox güman qırxıb gələcək ki, kadr estetikası zat. Mən dedim şans uje məsələsidir da, nə olar olar. Gördüm saqqalındandır. Çox sevindim. Dedim ki, oy da nə yaxşı saqqalı saxlamısınız. Mən bunu sizə demək istəyirdim. Amma yəni cəsarətim çatmırdı da deməyə. Qayıtdı deyir ki, deyir yas düşüb ona görə saxlamışam. Mən o yerdə yəni gözü yəni dəli oldum. Nə bilmirəm. Konkret yəni qap qara da, prosta bilmirəm nə deyim də o şey. Deyirəm ki, super da. Deyir abi bala yas düşüb deyir yasa görə saxlamışam. Mən de burada basıp bağlayıram. Aa, belə yaraşır, elə yaraşır. Super xarizmatik görsənir Respekt. Alim Qasımova'ya getirən böyle resim. Efsane insandı, efsane. Mən 100 fay. Muğamla bağlı bəzən nə bilim, bəzən doğrudan gülməli, bəzən də məsxəriyə salmaq məqsədli nələrsə eləyirdim. Aha. 2000 neçənci il idi? 2014-15 aralığı ola bilər. Bjork'un bir müsahibəsini oxuyurdum. Ən sevdiyi albom. Elə ki buna deyirlər ki ən sevdiyiniz albomlar ki hansı ki sizdə var və daimi qulaq asırsınız. 10 dənə Aha. albom dedi. İkinci yerdə Alim Qasımovun bir dənə albomu. Mən şok oldum. Yəni ki belə Bjork həqiqətən Yani də bu bir dünyada York da yani da. Səslə adı sinonim çəkilən bir şəxsdir də. Yani top ne bileyim bir top 20 tane yani adam arasındadır ki yani ne bileyim özüdür da yani o adını diyen de bilirsen de bu adam ne iş görür kimdir neçidir. Və on Alim Qasımov olan o sevgisindən sonra dedim ki, o dəqiq söhbət odur ki, mən muğamı başa düşmürəm. Və bir çox janrlarda başa düşmədiyim kimi onu da başa düşmürəm. Amma muğamı birisilərdən daha çox məsxərə mövzusu edirəm. Dedim, onda yönəlim başqa yerlərə. Ondan sonra muğamla ya da Alim Qasımovla belə ilgili heç vaxt. Ancaq respekt. Qoymuşam o moda. Muğamın adı gəldisə respektimi verdim, getdim. Çünki Respect is Bjork arxasında Bjork dayanıb. Zarafat deyil yəni. %100 özlə. Bir çox Çok. köhnə ya da yeni, məsələn, Pərdə filminin soundtrack-ə aiddir. Filmlərin musiqilərini işləmisən. Hansı Azərbaycan filminin soundtrack-inin sənin olmağını istəyərsən? Ol indən sonra olacaq yoxsa olmuşlardan da deyə bilərəm. Yes, bütün Azərbaycan kinematografı. Neçə dənəsini istəyirsən, adını çəkək ki, məsələn, bu sənin olsa zor olar. Düzdür, Təmine ve Zaur'a mən eləmişdim bir dənə bir şey. Ama onun remaster versiyası olsaydı, yani konkret remastered versiyası, ona yani 100% yazardım. Ona bir de
bəxt üzüyünə, amma hansı ki onu elədilər, çox pis elədilər də. Yəni onu hamımız bilirik, yəni heç xoşuma gəlmədi. Yəni, o boyda kinonun bütün kayfını yəni dağıtdılar da belə desək, pox qoydular da içinə yəni. Okay. Bəxt üzüyü 2, hə? Ha, yəni irgənc bir şeydi da. O kino, mən o kino yeganə kinolardandır ki da. Baxanda yəni uşaq vaxtı həm ağlamışdım, həm gülmüşdüm. Yəni o ən yaxşı kinolardandır da Azərbaycan kinematografiyasının. Götürdülər onu elə, nə bilim, nəysə da. Nə bu o demək deyil ki, başqa kimsə də çəkə bilməz. Yəni eyni ssenari üstünə və 10 dənə film olan filmlər var ki, eyni ssenari üstündədir. Yəni kim istəsə götürüb ikini də çəkə bilər, üçünü də çəkə bilər. Yəni nə istəsə eləyə bilər. Ancaq Dərdə filmi qısa. Aha, buyur. Buyur. Xahiş edirəm. Ya, şey, Pərdə filmi sən yadva gəlir, Krişanın birinci sezonunda demişdi Emil Quliyev pulumu qaytar. Mənə də kstati pulumu verməyib ha, yəni. Yaxşı da. Mənə də pulumu atdı. Ay fla, ay bilin. Ay bilin, ay bilin. Nə adamdır la bu? Pulumuzu qaytar ha, sən nə adamsan Emil? Ən maraqlısı bir səhlədir Vüqar. Pul atan adamlar haqqında filmi var ey bunu. Bu adam özünü çəkir. Nümunədir yala bu. Sənətkar kimi hamımıza nümunədir. Adam konkret pul atır və özünü çəkir. Çox möhtəşəm insandır. Yəni ki... Özü də çox zor fırlatmışdı. Elə fırlatdı ki, özümə də ləzzət elədi. Yəni özüm qayf tutdum da o prosesdən. Sabah şey... Bir çox nəzə... özümə də ləzzət elədi. Kanki poetik fırladır da. 100%. Kanki. Mən fəlakət filmində, pulumu vermədiyim filmdə mənə bir dənə səhnəyə çəkib. Mən orada deyirəm ki, obrazın diliyinə, qaytar mənim pulumu. Yəni ki, adam bu qədər dahidir. Təsəvvür eləyirsənsə, adam bu qədər dahidir. Yəni ki, Dostoyevski, yəni ki, bak işinə qardaşım vallasın. Neyə da oldu keçdi, halal xoşu. Yo, halal xoşu da oralara girməyək. Çünki o çox başqa söhbətlərdir. Yəni kiminsə haqqını yemək çox ciddi söhbətdir. Ona görə hansı Azərbaycan... Mən halal eləmirsən. Azərbaycan filminin soundtrackini sənin olmağını istəyərsən. Təhminə və Zaur Remastered Version i Bəxt Üzüyü eyni ilə. Çünki başqa yəni bir şey... Məncə ölsən bağışlanıb bomba işləyərsən sən. O da olar, qısaca o da olar, çox bomba olar. O ağlıma gəlməmiş. Top 3-dü verək da. Bir Təhminə Zaur, to is, əslində Təhminə də tanıdı. Yes. Bosta, niyəsə hamımız elə deyirik. 2 Bəxt, 3 ölsən bağışla. 100%. Çox bir dənə dəli tweetin var idi. Burada bəlkə günlərlə oxuduq da o söhbəti. Bundan toy sonra... Söhbəti. Nə? Toy söhbəti. Yes. Bundan sonra toylara gedəcəm. Kim pis baxır özü bilər. Gətirin ayda 5000 azen, verin underground qalır. Konkret, racon. Zakon, zakon. Konkret. Mənə çox ləzzət elədi bu söhbət. Bəli. Azərbaycanda heç bir şeyə, yəni bu 60%-dan yuxarı bir göstərici var ki, 60% sənət istismariyə, yəni ki, sənət alıcıları, sənət izləyiciləri heç nəyə pul xərcləməməyə hələ ki meyillidirlər və ən pis meyil elədikləri yerdə ən çox bunların səsinin çıxmağıdır ki, hey, filan artist, sən onu eləmə, sən bunu elə, əmr edərsin sahib. Sən onu eləmə, sən onu çalma, bunu çal. Sən bu nədir çəkmirsən, ala bunu yaz, bunu çək. Baş üstə sahib, özlərini belə... Deyinirlər, da ancaq deyinirlər. Yes, mənə çox ləzzət eləmişdi sənin bu söhbətin. Toylar da ki, hələ başlamır, ancaq ki, mən çox istəyərəm ki, bəli, Vüqar X həm də çox... Rich, yəni haqq etdi ya, yəni nədənsə artıq demirəm, rich həyatını yaşasın. Onsuz da götürürəm oradan, mən yazıq. Yəni maksimum aparatur alıram, nə bilim, klipə qoyuram, özümə nəsə xərcləyirəm, yəni belə, yəni işə də qoyuram onu, yəni balışın altına doldurmuram da onu, yəni belə desək. Yəni də, heç belə axtarsan sənətçinin balışı da yoxdur, harada yatır bilirəm, yəni belə dibinə gedilsə söhbətin. Yəni, hamımız elə eləmişik də, yəni ki, elə də olmalıdır və sənə respekt buna görə, ən çox respekt buna görə var ki,
Məsələn, deyirik, ətrafımız bizi yaxşı başa düşür. Ətraf bir sən nəyə görə yaxşı başa düşür? Çünki bilir ki, sən getdin, hardasa işlədin, Vüqar X olaraq üzüvü satdın, imajı, brendivi satdın və oradan qazandığın pulu işivə qoyursan. Bunu dinləyici bilmir. Və bunu çıxıb demək də etik deyil. Ki, ey cəmahat. Əslində, ha. Və ona görə əsasən yazırlar ki, niyə underground qalmırsan filan bez məkan. Ayaqa gəlirlər adama, tanış zatda var çoxdur. Mən prosto bir ara, belə necə deyim, psixoloji deyim, nə deyim. Yəni, özüm də açığı qulaq asmıram o toyda qoyduğum mahnıları, yəni onu etiraf eləyirəm. Yəni, çox təkdük halda olur ki, nəsə çox belə happy, nəsə mood bir şey olsa, səhər zat duranda okeydə, naushnikdə qoşdun, günə başladın. Yəni, azdır, amma 90% orada olan mahnıları mən... Bir beynimə prosto düşdü ki, vsyo da, yəni bununla qutardım da mən, daha indən sonra daha eləməyəcəm toy zat. Həm də biraz bezdirirdilər Orxan açığı. Yəni o, indi bilmirəm də, toyda DJ olaraq çıxış eləyən adamlar əla başa düşər də, nə demək istəyirəm. Çox bezdirirdilər. Orxan, sən gəlirsən toya təsəvvür elə, yəni iş görməyə gəlirsən də, adam istər-istəməz biraz nəsə gözlədiyi bir şey olur ki, okey də, mən bura artist kimi gəlmişəm də, kafiyyəm. Gəlir orada bir dənə dayı-dayı zat səndən giz-giz nəsə şey istəyir, ə, yığışdır bunu zat deyil. Adamın beyni sönür də, başa düşdün, deyirsən ki, yer get tullan da, yaxşı mənada. Ha, yığışdır bunu, ha! Ay, götürün buraq, ha! Allah, gəl bir dəfə xiyar dayı-dayı gəl, deyir ki, deyir, sən gəncləri uçuruma aparırsan. Allah, yeri rədd ol da, gəncləri uçuruma niyə aparırsan? Oynuyurlar da, neyniyirlər ki? İmkan verin cəmaatın toyu da oynasın da, dostu tanışı yandı. Da 6 saat dambadrom getdi, 45 dəqiqə dözdə diskotekdə. Konkret xiyardılar da. Uçurum! Uçurum bu tarafda. Ha, deyir, Qarabağ havası zad var, deyir orada səndə, Qarabağ havası qoy. Ama deyəcək, niyə Qarabağ havası qoy? Başdan işləmir, Allahım olsun. Ona görə bezdim, sonra baxdım ki, yox, bunsuz da olmur da. Yəni, otur gözdə ölkədə nə vaxt nəsə festival zad olar, ora çağırsınlar. Festival da bir sənəcə, yəni çox az pul verirlər. İlcə həftənin sonu klub çıxışları zad, orada da 4 saat adamı minirlər konkret. Yəni, verdikləri pulda düzəlməli bir şey olmur. Yəni ki, Fisyon Takin Burak öz platformamızı yaradacaq. Variant yoxdur, konkret. 100% eləmək lazım. Alternativ olaraq öz platformamızı yaradacaq ki, artıq bizim əyləndiyimiz yerdə biz necə istəyiriksə, elə. Həqiqətən, yəni ki, necə ki, bu hal-hazırda dünyada məşhur tematda feministlər qadın və kişilərin maddi bərabərliyini ki məncə tamamilə doğru bomba təklifdir, fərqi yoxdur yəni. Cristiano Ronaldo 90 milyon alırsa, Megan Rapinoe da 90 milyon ala bilər. Nike ondan biraz az verib, buna çox verə bilər. Amma məncə sənətçilər də Azərbaycanda bunu artıq sözü, məsələn, sözü bir yerə qoyulsa ki, bütün sənətçilər bu qiymətdən aşağı iş görmür, bazar avtomatik inkişaf eləyəcək. Də bazar niyə inkişaf eləmir? Çünki sənin əslində 5 manat olan bir şeyi Kakoyta Viner telefondan 20 qəpiyə çəkir və o adam da deyir ki, mən niyə buna 5 manat verim ki, əgər bunu 20 qəpiyə çəkmək olursa. Hayır, tapazda zatda dolu deyə saytda DJ elanı yazırsan, 50 manata qaqa şəhərciliyə eləyir, həm aparatura gətirir, həm də işıq gətirir. Burada. Yəni, bu bilmirəm necə olur da bu proses. Yəni, daha bir dənə qalıb ki, gül zad atsın, yəni, yığışdırsın qabları zad uyusun. 50 manata DJ olar, yəni bu adam necə özünə hörmət? Bunda 3 dənə jıydı da, DJ qutarmır. Valla, konkret o yəni. Özü də şəkilləri də elə bil hamısı eyni olur. Belə baxırsan, hamısı eyni stildə olur da. Yəni, görünüşü, zadı. Mən mütləqdə belə aparatura yanda scratch eləyən yerdə şəkil olur belə ki, yəni, mən DJ-yəm da scratch eləyirəm. Yəni, o mütləq göstərir orada. Bayaqları birinci, Mike Believe'in birinci trekin sonunda babat scratch var idi. Oradan mesajları verirdin. DJ-liyi gəlir deyə. Musiqi prodüserlığı. Bir dənə sual var idi. Çox sonda yazmışdım. Amma ki, toy haqqında belə bomba danışdığımız üçün bunu vermək istəyirəm. Düşünürsən ki, bizim toy mahnılarımızı remake edib Amsterdamda, Berlində, klublarda milləti yerlətmək olar. Məhz toy mahnılarımızı. Yes. Nə bilim, Orxan.
biraz çətin apasın sual diye çətin sualdır. Doğrudan. Bilsən niyə? Çünki toy mahnılarını eləməkdənsə, nə bilim, köhnələri toy mahnısı çünki çox şeydir da. Nə bilim, çox darıxdırıcı gəlir, mən bilmirəm niyə. Yəni sırf bizim toy mahnıları. Amma deyirsən ya da bəlkə ki, başqa motivlərlə yel. Başqa motivlə nə, kəsati 100% olar. Yəni klassika, həmişə klassika respekta, yəni mən old school-u çox sevən adamam hər tərəfli. Orada ilişib qalmıram, amma yəni sevirəm. Vaxtaşır qulasıram. Orqal deyir ki, bəs oynaq mahnıları eləmək, yoxsa ikisi də eyni kateqoriya girsən. Oynaq, 6-8 də orqal, onu basıb bir dənə texnozal eləyirsən, buraxırsan nemeslər dəli olurlar. Bıraxıb Berlin'dən. Kıstaca bu chatda bayaq gördüm Teymur buradadır, Almanya. Teymur, ona da buradan respektlər göndərirəm. O mənə sual da gördüm orada, yazmışdı Bastianya gedək yenə. Bir dəfə onunla Bastianya getdik. Səni sevmədiyim Gürcistan Orxan, kıstaca bilirəm. Orada getdi özü də Timayan vapşı şey adamı deyildi da, yəni o valların adamı deyil. Yazı çıxdı və qulaqlarını tutub klubun bayrında oturub deyir, ala mən getdim və sən canım, bu nə valınlarda da, bunun deyir necə kayfını tutursuz da siz burada da. Ay bula, konkret də, yəni ki, Teymur bura deyə timə panimayo. Zarafatsız, yəni ki, konkret. Mənimşə, klubda olan lüboy vaxt, nə vaxt kluba getmişəmsə, elə o exit axtarmışam ki, bir dənə ev hardadır. Çıxıb gedəm. Gedim evə, bomba kimi oturum da özüm üçün. Bilirik ki, Vüqar, ürəyində gizli bir Kiyev sevgisi, Ukrayna sevgisi var. Nəyə görə belə vuruldun ora, Çernobilə getdin? O, Orxan, verilişin deyim da, indən sonraki bir saatinə mən bu haqda danışacağım da. Oca bu sual gəldisə, getdi ya, veriliş. Hazırıq. Yəni ki, mən gözləyirəm səbirsizliklə Kiyev haqqında kim danışa bilərsə. Yəni ki, mən dinləyicisiyəm. Kiyev elə bildiysən necə mənim üçün? O, olur, insanın özü başqa yerdə olur, amma ruhu başqa yerə aid olur da. Mən konkret özümü oraya aid hissəyirəm. Yəni, mənim hər an, yəni elə bir anormal adamım ki, Orxan, yatanda zad yerimdə uzananda, girirəm location-dan Kiyevin, hər gün baxıram ki, insanlar nə story paylaşır. Yəni, təsəvvürlə bu dərəcədə xəstəyəm də mən. Location-dan baxıram da dərcə. Yəni, ora mənim... Get... Səs, alo. Bəli, bəli. Obsession bəli, var da, səndə Ukrayna obsession var. Obsession. 100%. Mən ora əslində... Yəni, bir dənə dostum var idi. Çox dəxlisiz özlə dostumla getmişəm ora. Yəni, safsiyon mənim adamım deyildi da. Yəni, tam 180 dərəcə fərqli idi. Prosto o adam orada oxuyurdu güya ki, dırnaq arası, ildə bir, iki dəfə gedib pul verirdi, qayıdırdı da, yəni bu, rahat danışmaq olur, onsuz da hər şey burada. Bla. Bir dəfə, bu adam da rus dilində vapşi, yəni heç nə bilmir. Da. Düzdür, mən də belə 100% bilmirəm, amma idarə eləyə bilirəm, biraz yəni, rahat danışıram, eləyirəm. Bu adam, mənim atası bu adamı hər dəfə bir dənə dostumla göndərir, da, Kiyevə. Hər dəfə bir dənə adamla göndərir ki, orada itib batmasın da, öldürüb eləməsin də. Yəni, bu dəfə də mənlə gedəsi oldu. Mən də zadına baxdım ki, orada UEFA-nın finalı var. Yəni, UEFA Çempionlar Ligasının finalı da. Yəni, Real Madrid oynuyur və bu oyunda. Mənim də Real Madridin oyununa getmək lazım. Sən də Real Madrid azarkeşisən. Hə, Real Madrid xəstəsi azarkeşiyəm. Azarkeşiyəm Real Madridin. Geçen. O fürsəti əldən verməmək üçün bununla qoşuldum, getdim. Dedim ki, fisioda, mən də kakraz oyuna gedərəm, bu da orada öz üstündə inir eləsin də. Getdik ora, mən ora gedəndə biletlərə baxdım. Biletlər bir, nə bilim, başlayırdı 1400 eurodan zaddan da. Dedim ki, bu mən nə qədər toya getsəm, neynəsəm, nəyə bu pulu yığıb biletə verməyə düzəldə bilməyəcəm də. Prosto tak özüm getdim Orxan. Dedim ki, yəni eyb yox da, nə olar olar. Daşı formamı götürmədim də özümdən evdən. Evdə qoydum ki, yəni orada görüb ürəyim partlayacaq da formanı. Çatmışam ora, şəhərdə bütün fan zonalar zad, nə bilim, şəhərin ortasında düşürsən Xrişaytik da zadda, nə bilim, Salgado zad gəzir orada, nə bilim, Şevçenko burada gəzir zad, giz oluram da, dəl oluram, kəlap dəl oluram. Futbol festivalı da, konkret futbol festivalı. Orada nə bilim, top çiliyirlər, nəsə priz olurlar. Baxıram, deyirəm, bu necə kayıftır da, yəni bu UEFA Çempionlar Ligası fisiyodakı yəni, yaradı bunlar da, bu fanzona yəni belə olar da.
başladım bilet axtarmağa. Onların da bir dənə şey tapaza oxşayan saytı var idi. Nəsə, nə bilim, AUX, nə bilim, UAID nə idi? AUX, nəsə elə bir saytı. Getdim o sayta, bütün günü vurdum, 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 kim bilet satır da. Dedim, 100% kimsə satacaq da bu bileti ucuz qiymətə. Dədə-baba variantı ilə tapıb alacağım. Bir tapdım Orxan 500 euroya bileti. 500 euroya görən kimi qaqaşa zəng elədim. Orada sushi restoranı var idi stadion yanında. Çağırdım sushi restoranının qabağına. Qaqaş gəldi Orxan, bileti sumkasından çıxartdı. Mən də orada baxmışdım orijinallığını yoxlamaq üçün. Havaya tuturdun orada. Deşiklər zadı var idi da, o UEFA'nın kubokunun qırağını. Ondan tuturdum ki, bu bilet orijinaldır, onu araşdırmışdım. Elə əlimi qaldırdım bileti belə havaya tutanda. Qırağdan iki dənə polis gəldi, qaqaşı tutdu apardı da orada. Mən bir dənə belə özümü pis hiss edirəm. Bilet də qalıb mənim əlimdə, pulu da hələ verməmişəm. Hələ yoxlama etapıdır, yoxlayıram. Qaqaşı Allah haqqı orada aparıblar, bilet də mənim əlimdədir, 500 euro qabağam da. Yəni dön git, iki dənə polis başları qarışıb, yəni çıxıb gedə bilərəm da. Mal kimi gözlədim orada, mal kimi də konkret. Polislər şey elədi, qaqaşla haqqı hesab sumkasını eşitdilər ki, sən qara bazarzad edirsən, nə satırsan burada. Sonra da bileti məndən götürdülər, getdilər də, təsəvvür elə. İtəcədən qanı qara, qaf qara qayıtmışam, yenə girmişəm o zibilə qalmış sayda, yenə eşirəm də, 500 euro yazıb orada nə tapıram. Eşdim, eşdim, gördüm, tapa bilmirəm. Oyuna da Orxan, oyuna da 2 saat zad vaxt qalıb da, 2-3 saat vaxt qalıb, oyuncu başlayır da, vot-vot. Formamız adı da samolyotla göndərmişəm bir dənə dayı-dayaz da aeroportdan dostum aparıb verib Kiyevə yana oradan gedib götürmüşəm zad. Yəni halıca hazır vəziyyətdəyəm də oyuna gedirəm. Girmişəm ora stadion yanına bir dənə İspan dayı-dayı tapdım. Konkret yəni ki İspandır da baxan kimi bilirsən. Yanında da nəvələri zad. Bunlara da Real Madridin fan klubu nəsə olur bilet verir. Pulsuz biletlər olur və yaxud da çox ucuz qiymətə biletlər verirlər də bunlara. Dayı-dayda elə bilet var idi. Götürdü onu mənə dedi ki, satıram da. Tutdum ki, baxışından satır. Başladım danışmağa da almağa. Getdik dayı-daya Orxan qorxumdan polis tutdu deyə. Kofi almışam, kes almışam dayı-dayı kafenin içinə də. Stolun altından bileti ötürüb, qaldırmışam, yoxlamışam. Stolun altından pulu ötürmüşam, gedib girmişam oyuna da. Yəni, ehtiyatımı da tutmuşam ki, polis da tutmasın da bu dəfə mənə heç bir halda. Ayda, o əfsanəvi oyunu canlı izlədin, hə? Hə, Orxan, dəli bir şey idi. 4 dənə, yani, neçə dənə, şey. Liverpool neçə dənə bıraxdı öz qapısında. Karyusa olsun, Real Madriddən oynadı dəmin oyun. Hə, həmin oyun Bale-ın vurduğu gol var idi, fırlandı qoy idi. Onu mən, yəni telefonu oyun ərzində birdən-birə yadıma düşdü ki, Instagram var da, bu boyda oyuna gəlmişəm, bunu bir dənə storyboard-la partlatmaq lazımdır da burada. Telefonu qaldırdım, çəkim elə rekordu basandan 10 saniyə sonra o qolu vurdu da Bayıl. Yəni, o qolu mən özüm çəkib Instagram'a da qoymuşam, hələ də qalır orada. Yəni, o qolu da kayfını yəni, tutdum da, zaps elədim də promoy telefonla həmin momenti. Bula. Sən konkret şanslar şəhzadəsi zatsan, necə olur bu yəni ki? Necə olur mən yəni? Bu qədər şans. Doğrudan çox möhtəşəm. Həqiqətən çox möhtəşəm. Bilsən niyə oldu Orxan? Çünki 2012-ci ildə, avqust ayında mən El Clasico-ya bilet almaq planlamışdım. O vaxtı Fransa səfirliyi verirdi bileti. İspanya Vizantois. Getdim ora, oyun avqustun 28-i idi səfirləmirəmsə. El Clasico-nun finalı, özü də ikinci cavab oynuyordu Santiago'da. Mən avqustun 28-i İspanyada olmalıyam. Bunlar götürdü mənə sentyabrın 3-ünə yazdılar vizanı. Mən atmən elədim, ağlaya-ağlaya çıxdım oradan da yəni. Onun bəlkə də şey idi, qismət oldu, indi fırlandı, gəldi, buna düşdüm belə. Zor. Kiyevi də... Klasiko. Ha, Kiyevi nə, bir futbola girdi. Ha, futbola getdi. Başımızı alladmasın, he. Sən Çernobilə də gedimsən. Ukraynaya vətən demək olar, Vüqar. Mənim üçün, hə, mənim yəni ki, ikinci vətənim oradır, yəni. İkinci vətənim. İndi hansı birinci, hansı ikinci, onu başa düşdürüz, ikinci oradır. Çernobilə nə vaxt getdim sən? Çernobilə Orxan 2019-da getdim. 2018-də getdim oyuna baxdım həmin may ayında. Sonra gələn il planladım ki, eyni datada plus əlavə əvvəlindən axırından da 2-3 gün artırıb yenə gedəcəm. Həmin günləri orada o qədər vuruldu. Yenə getdim, həmin vaxtı tək getdim. Vabşi. Yəni heç kimi götürmədim. Prosto özüm və vəsio. Planım var idi ki orada bütün qolumu, bütün full da başdan ayağa tatu eləyim də buradan aşağıya nə ki var, yəni iğnə basmağa yer olmasın. Pulumun da uca axırları idi. Birdən-birə şəhərdə turla gəzirdilər,
Yəni həmin dövrdə də qısa HBO-nun o serialının partladan vaxtı idi də. Yəni 3-cü seriyası zad gedirdi də onlayn cam gözləyirdi hələ. Mən də uşaq vaxtı zad belə görmüşdüm, eləmişdim, amma belə açığı yalan basmayım da ki, mənim ar. Prosta yəni gördüm, dedim ki, ha, bəlkə gedim elə burada dəyim. Instagrama götürdüm şey, sual qoydum ki, siz də son puluma da qolumu pütöv tatu eləyim, yoxsa Çernobilə gedim. Götürdülər cəmaət. Səs verdi, səs verdi. Götürdüm kişi kimi, getdim biletimi aldım. Getdim ora. Oranın da yəni konkret ən avara adam kimi mənə orada axırda priz veriblər. Taksi. Ora turdan yetmişdi. Əslində tursuz ora buraxmırlar. Privat turlar olur. Tək bir nəfəri bir dənə adam aparır, gəzdirir. Və yaxud da qrup şəklində gedir amma. Mən qrup şəklində getmişdim. Prosto orada yəni çox standart idi. Orxan, bilirsən necə idi? Qaqaş bir dənə durub, xaxol, iPad-də götürür, yerdir də. Göstərir ki, bu bina indi belədir. iPad-də açır, orijinalda bu binanın şəkli belə idi. Hamı da mal kimi, baxır, ifsə qutardı. Amma mən ürəyim partdir ki, bunun içində nə var? Burada bəlkə adam zad qalır, nəsə heyvan zad görərəm. Bu, hər dəfə qaqaş iPad-i göyə qaldıranda, hamı başı gedəndə, mən cırırdım aradan. Bir dəfə, iki dəfə, üç dəfə, dörd dəfə qaqaş ucə bezmişdi də əlimdən. Elə bil, bütün qrup 17 nəfər adam idi. Mənə gözləyirdilər ki, mən qaydım da. Hər dəfə məni itirirdilər orada. Heç set zadda tutmur, telefon zadda vapşı yoxdur da demək olur. Part-part çəkirəm də, gedirəm oranı çəkirəm buranı. Qrupun axırında şey elədi, qaydanda o gid deyirlər də, o tur agentdir, nədirsə axır ki o. Şey elədi ki, deyir, bizim adət ənənəmiz var. Biz deyir, həmişə ən deyir, özünü yaxşı aparan adama bir dənə hədiyə veririk də turdan sonra. Amma deyir, bu dəfə deyir, bizim Azərbaycanlı olan dostumuza verəcək. Ən çox qayda pozan adam. Bir dənə köynək hədiyə elədilər. Oradan Çernobil köynəyi də. Onu mənə yadigar qaldı. Həqiqətən, seyirli torpaqdır. Mən özüm də ki, ora vətən deməyə daha ürəkdən nəsə deyirəm. 100%. Yəni, uşaqlar, həqiqətən kim əgər bu dəqiqə bizə baxanlardan orada olmayıbsa, yəni hələ ki cavansız, hələ ki nə bilim ev qayğılarınız yoxdur, uşağa baxmırsınız, eləmirsiniz, nə məktəb pulu, bağça pulu vermirsiniz. Prosta bir dəfə xahiş edirəm sizdən, gedin də orada. Prosta gedin də, yəni mütləq də. Gediləsi yerdir və yəni ki səbəb elə ola bilər belə kişmişi gülürsüz ki, hə də bildiyi də Ukraynazan 700 qızlarla. O deyil, o deyil. Yəni vallahi o deyil də yəni. Deyiləcək o deyil. Yo yo 100% o deyil Orxan. Yəni tam başqa şeydir. O sən özündə olmusan. Bilirsən də orada qəribə belə aura var. Elə bil səni necəsə dartır özünə. Gəzirsən şəhərdə. Mən Sumqayıtın radiyasiyasına uca düşmüşəm, bəlkə də ona görə xoşma yer ki, iki ev zahat. Gəzirsən də Orxan şəhərdə, blin, nə bilmək, yəni parklarda da adi parkdır, bizdə də var da park, prosto hamısı Daydayski parklarda da, orada oran parklar da başqa cür idi. Baxırsan, qırağda Adnaraz stakanları qoyublar, yəni hərə vinonu alıblar, vuran vurur orada, nə bilim, kimsə yəni yolda sürüşür qırağda, özünü atır otduq azıda. Yəni mən bu valinanı dəhşət çox sevirəm, yəni bəlkə də kim üçünsə pis yer kimi gələ bilər, amma mən yəni vurğunuyam da prosto bu valinanın da belə bir şey olsun da. Hamı əylənir, gün orta işləyirlər köpək uşağı, axşam da yəni hamısı əylənirlər, pullarını xərcləyirlər əyləncəyə. Harada gəzirsən, muzika gedir, harada gəzirsən, nə bilim, nəsə aktivitilər baş verir də, başa düşürsən, yəni ləzzət edir də adama. Mən bir dəfə ayıldım ki, mənfi 24 dərəcədir, zarafat eləmirəm. Prosto parkda belə daş, belə bardur kimi də, amma sənin yəni göbəyindən biraz yuxarıda. Onun üstündə içkiləri qoymuşuq, parti gedir. Bir də ayıldım ki, belə bir parti yaratmasın dayan. Və çöldə mənfi 24 traktor keçir yandan, qara atır zat o yana. Konkret həmin söhbət deyər qanı, qayıt başqadır. Əyləncəyə çox meyillidirlər, yəni belə, raz əyləncə, vəsio. Tək yəni qızmız söhbətini yəni fikirləşməyin, zarafatsız deyirəm, yəni ciddi səmimi deyirəm, həqiqətən. Qızlar o sözləri yaxınlaşır, Kiyev haqqında belə əfsanə var, sən əyləncəyə bax. Orxan, mən bir dənə də bir şey danışım da, yəni bu fürsətdən istifadə edəyim, qız teması danışdım. Mən ora gedəndə, yəni okey də, hamımız indi bilirik, yəni adı çıxıb da o yerin istərsəmiz. Mən ora gedəndə şəhərdə Kiyevin ortasına düşən ilk dəfə, yəni evə veşlərimi qoydum, bu həqiqətən deyirəm.
Eve veşi qoyub şəhərə ilk düşən Sanyada bir dənə qız gəldi mənim yanıma. Qız gəldi dedi ki, mənə öpə bilərsən, tipa buradan da üzün göstərdi belə. Və mən də belə qaldım ki, ürəyimdə belə dedim. Ama bu doğrudan da bu kadar yani şahriymiş bu yani. Özleri geldim alalım. Sonradan beni sen deme hansısa kanal pranka çekip olsam. Ben hansısa Kiev'in bloggerinin bu dakikada videosunu yaparım. Kızın yüzünü öpmüşem de yani. İtiraf edirəm yani. Düşen saniyesinde de yani. Deli oldum ki ama bu kadar da olmaz da yani. Dedikleri kadar olmazdı. Birinci dəfə gedəndə baş verib, bu. Hə, ən birinci dəfə. İlk dəfə vapşə oranın, belə desək, oranın Targovusu sayılan yaxlı işlətik oranı görəndə. Mən də bir dənə xatirəmi danışım da. Deməli, Kiyevə təzə düşmüşəm. Təzə. Təzə düşmüşəm və ancaq birinci dəfə gedməyim deyil. Aha. Və Xrişətikdə oturmuşam bir dənə kafedə. Padrugamı gözləyirəm. Ona görə gedmişəm Kiyevə, yəni o çağırıb gedmişəm Kiyevə. Qəşəng, qəşəng, super. Kafedə oturduğum yerdə dedi ki, mən gəlmirəm də, karoçi, görüşmürük, öpürəm səni. Kiyevdə yaxşı istirahat elə. Mənim də başıma belə bir şey gəlib Kiyevdə. Konkret istoriyalar qutarmaz yalan danışsa, qeynarsan. Çox əfsanəvi yerdə Orxan Zarafatsız. İnşallah necəsə bir yerdə də ya Amerika'da, ya Kiev'de, haradasa seninle rastlaşmağı çok dəhşət istəyirəm də. Yani, bilirəm ki, yani, biz çok bomba eylənərik də, yani həqiqətən. Əminəm ondan. Orqal, zad, hamı da uşaqlar, Ayxan zad, bir yerdə yani, dağdarıq da prost. Bizim kimsəsiz babanı tanıyırsan da çatda. Ən çox bit atan adamdır da o deyəsən. Hə, bəli, kimsəsiz baba hamımızın babasıdır, yani kreş evimiz kimsəsiz babamız. Mən onu tanımıram, amma mənə ucu başda söz gəlir. Mən o adam konkret tanımasam da elə gəlir ki, elə bil, bilsən necə, yəni pulları belə şık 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 paylayır da, yəni elə yərdə. O adamla kimsəsiz baba ilə Kiyevə getmişdim. Maydan təzə sakitləşmişdi. Hələ oradakı bu daşları zadı çıxardıb atmışdılar da, belə çox şəkillər var idi, belə kustar üsullarla. Printerdən çıxardıb hər tərəfə orada şəhid olanların şəklini vurmuşdular. Mən də bir də kimsəsiz babanın şəklini çıxartdı. Bir dənə də özümü. Oyna. Konkret kreativ yanaşma budur bax. Gətirdi, qəşəng şəhidlərin yanında ən yaxşı yer, özdə kimlərinsə də üstünə vurduq. Belə ən mərkəzdə. Baba, cəmat, kəlam. Bir həftə zad o gəzəndə yəki gözümüz sataşırdı, şəkilimiz gedənə qədər oradaydı yəki. Maydan şəhidləri arasında, yəni cəmaat gəlib baxıb şəkil çəkdirirdi ki, bunlar Ukrayna uğrunda qəlblərindən, canlarından keçmiş insanlardır. Mən də həqiqətən o insanlar sırasındayam. Valla nə deyim, bilmirəm nə deyim, onu təsəvvür elədim prosto, bu şəkil orada görünməyə yəni. Bizə prosto platforma lazımdır, məsələn, Azərbaycanda əyləncə yoxdur deyə bir şey yoxdur. Azərbaycanda platforma olsun, məsələn, VüqarX göstərər əyləncə necə olur. Bizə prosto platforma 100%. Lazımdır ki, biz də, yəni, Ukrayn anadan gəlmə parti şeyinə, mentaliteti ilə doğulmuyub, yəni. Şərait yaranıb, eləyiblər, elə də qalıb, olub ənənə. Ba Orxan, bir dənə də bir şey yadıma düşdü danışım. Mən orada gördüyüm kafelər çoxuydu da, maraqlı yerlərdə kokteyl bar. Mən 3-4 gün əvvəl Instagramda bir dənə story qoymuşdum. Bulvarda o bir dənə yer var, Mirvari kafe var, bax daydaylar. Yes. Otururdu kebabza deyib. Oranı çəkdim, qoydum. Prosta ağlıma elə belə hər dəfə keçəndə bunu neçə aylardır deyirdim. Prosta bu dəfə story çəkdim, qoydum. Ki buranı bir dənə bomba kokteyl bar eləyin da. Yəni orada cəmaət DJ oynayır. Arxa fon bulvar, orada Kristal Hall orada görsənir, bu burada, ne bilim nə. İnanırsan, axı, mən iki dənə investor yazıbdı bu dəqiqə və biz sabahları görüşə gedirik o kafe ilə bağlı. Onu çox güman ki, özümüzü götürüb oranı, yəni ki, ideal bir dənə kokteyl bar eləyəcək. Adı da elə Mir kokteyl bar. Yəni, cəmaat əylənsin də, bəssizdə, nə qədər onları, yəni, eyni-eyni yerlər, eyni-eyni adamlar. Prosta gəlsinlər ora. Sadəcə prosta bir dənə dress kodu düzgün eləsinlər, face kontroldan keçsinlər ki, yəni sizin özünüzə də görə də kim gələcəksə onları deyirəm. Yəni artıq içəridə adamlar olmasın da, quruz verməsinlər. Prosta gəlsinlər, alsınlar əllərinə tequila sunrise-dad, vura-vura oynasınlar, muzika orada getsin. İdeal bir dənə yer eləmək istəyirəm.
Ejdasa. İndi gedir hesabalar. Demək olar ki, bir 75% işin ucu okey olub, yəni approve olunub da. Prosto qalıb bir dənə, bir iki dənə orada minimum detallar qalıb. Onları da həll eləyə bilsək, inşallah gələn yaya qədər ucu ora, yəni open space da öyle açıq bir yer kimi, yəni bomba kimi fəaliyyəti başlayacaq. Malatı, bratan, tutuşdan malayız. Doğrudan deyirəm, həqiqətən əcdasan. Yəni belə bir şey olsun, nə olar? Yəni nasip olur mu olsun, həqiqətən. Nasip olur be. Nasip olsun, həqiqətən olsun. Mümkün olsun. Gələ baxam, nə edir. Va, ümumiyyətlə ki, sənin fikri və belə cavab verilməyi, həqiqətən deyirəm, sənin sənətçi kimi nə qədər dəyərli və ağır olduğunun göstəricisidir. Bu prosto elə-belə yazmayıblar bunu sənə. Yes. Ola bilər bəlkə də, amma nə bilim, prosto əsas odur ki, da adamın ürəyində qoymasınlar da, son momentdə gəlib bir dənə day-day çıxmasın da ki, abalazat, burada səs-küy olmaz. Yəni, bəhanə də əslində tapa bilməzlər Orxan, çünki yəni bəhanələr həmişə şey olur, burada adam yaşayır, zat xəstə adam var, zat. Yəni bulvarın ortasında xəstə adam nə edir, yəni ev yox, bir şey yox. Yəni də. Buraxın əylənsin də camaat. Elnur Hüseynov və Sevda Ələkbərzadə ilə. Bəli, proyektin gəlmə ehtimalı var. Nə qədərdir, neçə faizdir bu? Həqiqətən var. Çox istəyirəm Elnur Hüseynovun sənin bir yerdə işi və qulaq asmaq. Çox istəyirəm. Elnurla Orxan, uje danışmışıq açığı. Ağlımda var mənim uje fikirləşdiyim bir dənə ideya və onunla da danışmışam bu haqda. Sevda Ələkbərzadə ilə hələ ki danışmamışıq, yalandan da burada. Yəni hələ ki plan olmayıb. Amma bilirəm ki, yəni belə yekə başlıq çıxmasın. Prosto bilirəm ki, eləyəcəm də. Qəşəng bir şey. Qəşəng. Yəni dalbadal gələcək. Mən biraz tənbəl adamam, bilirəm. Yəni bu yaxınlarda çox yaxşı bilir. Mənim vaxtımı və enerjimi bəzi lazımsız şeylər. Lazımsız deyəndə öz əyləncəmə olduğum üçün çox xərcləyirəm. Yəni təzə Last of Us çıxıb, yəni onu alıb yükləyib oynayıram bu dəqiqə. Yəni bağlamamışam. Belə şeylər var, FIFA xəstəliyi var. Last of Us biz də oynayacağıq sabahdan canlı. Hələ ikini almışıq, amma açmamışam. Sabahları açacağım. Hayır, dəli oyundur da. Yəni ki, FIFA xəstəsi, Netflix, dəqiq, yəni ki, Spotify. Hə, Netflix. Sən hamısı da, onlar mənim vaxtımı çox alır əslində, amma həm də əylə... Mənim istəyirəm, yəni. İstəyirəm onları da eləyim, yəni. Bölüşdürürəm də necəsə. Mahnı da arada yazıram. Arada kokteyl barzı da açıram, arada kiyo yedirəm. Arada velik sürürəm şəhərdə, bulvarda. Əjdaha. Bəli, sən inanırsansa biz də ona inanırıq ki, Sevda Ələkbərzadə ilə və Elnur Hüseynovla. Elnur Hüseynov çox dəli sənətçidir. Dəyişət dəli sənətçidir. Yəni, çərçivələr olmayan insandır. Bəli, Netflix. Ən çox nə izləyirsən? Netflixdə. Netflixdə Orxan, təzə kstati baxdığım şeylərdən ən çox xoşuma gələn, yəni son bir ay. Bir də danışaq bu haqda, bir də sonda bizə 3 dənə serial, 3 dənə film denə ki, biz onları Netflixdə izləyə bilərik. Aha, ən çox nə izləyirsən? Bax, axır vaxtı baxdıqlarımdan dəhşət ləzzət eləyib When They See Us belə bir serial var. Bu real, yəni hadisələrlə çəkilib də. Özü də konkret bu dəqiqədə o aktualdır, qaralarla bağlıdır. Da Amerikada da bu dəqiqə həmin söhbət gedir. Qara dərili insanların qarşı olunmuş haqsızlıqlar. Yəni parkda prosto qızı zorlayıb öldürürlər və spoiler eləmirəm, prosto yəni treylerini deyirəm. Yes, bir də ki, səndən xahiş edəcəkdim, çox sağ ol yadıma saldığın üçün. Spoiler vermədən və o proyektləri bizə spoiler vermədən danışsan, çox super olur. Hansı proyekti? 5 dənə film adı, 5 dənə də serial adı çəkəcək səni. Ha, o ya bilirəm. Yo, onu demirəm. Treylerini deyirəm. Maraq oyansın, baxmaq istəsinlər. Çünki çox dəli seriyadır. When They See Us. Hə, When They See Us. Orada sırf olaraq qara dərili uşaqların üstünə atırlar o cinayəti və daha nə olur, uşaq özləri baxdıqdan sonra görərlər. Yəni. Axırda bilinir ki, və o adamlar hamısı real adamdır. Mən o serialın təsirindən sonra o adamların girib Wikipedia-dan adlarını tapmışam. Instagram-da username-lərini tapmışam. Və onların 5-inə də hamısına 5 idi, 4 idi. Hamısına bir-bir yazmışam ki, yəni siz kişi adamsınız da, prosto onu yazmışam. Düzdür, Azərbaycan dilində yox, yəni. Vay. Dözmüsüz də bu haqsızlığa dözmüsüz deyə. Bro. Yəni çox təsirli bir şeydir. Sonra düzdür, biraz
epoxunu çıxardıblar. Onun adını deyəndə adam o şey olur belə. Əzad yenə bu zad. Amma Black Mirror yəni serialı o da yəni əfsanəvi seriallardandır. Hə odur amma yəni açıq Orxan dəlidir da. Yəni okey də çox maraqlı şeyləri var da, epizodları var da serialları. Hər serial ayrı-ayrı deyə maraqlı olur. Həm də. Sonra şey var idi. Düzdür bu Netflix-in deyildi. Dexter'a baxmısan Dexter? Yox. O da çox bomba serialdır. Yəni ona da məsləhətli baxasınız. O biraz belə böyle underground fasonudur. Yəni məhpapsı olmayıbdı. Amma dəhşətdir. Prosto da kriminalist bir dənə adamdır. Yenə spoiler eləmirəm ehtiyatla. Kriminalist işləyir və ölən adamları şey eləyir də səhərsi gün gəlir araşdırır. O belə olur ya meyid zad uzanır ağ melinə zadına. Onu araşdırır da o işə baxır. İ özü də həm də bəzi işlər görür və o serialda bütün hamısı yəni danışır deməmək yaxşıdır. Yəni baxsalar zor olar. Sonra nə var? Sonra fikirləşirəm, yadıma da düşmür. The Night Of var, kstati. O da dəlidir. The Night yəni, Of. Orada deyəsən olan qəqər ya Pakistanlıydı, ya nəsə Hindistan çox maraqlı aktyordur. Yəni üzünü daima görmədiyin adamdır. Və o da çox maraqlıdır. Birinci seriyaya baxın. Zajıqla qarşıtdım. Birinci seriyaya baxarsınız, orada da spoiler eləmirəm ehtiyatla. Prosto bir dənə qızla tanış olur o. Və necəsə olur, qız ölür həmin birinci seriyada. Və daşı bütün seriya ərzində özünüz görəsiniz ki, orada nə baş verib ki, o qız ölüb və necə olub. Yəni, çox maraqlıdır həqiqətən. Yəni, bu söhbəti bağlayaq, məncə danışdıqca danışacağım. Danış. İmkan verməyəcəm. Üç dənə demişsən, yenə deyək. Hələ bunlar seriallardır. Elə seriallar deyim məncə. Çünki seriallara baxır vaxtı. Həmişə elə 90%-lı seriala baxıram. Çünki bir dənə kino az olur, baxıram, darıxıram, sonra istəyirəm arda olsun, görürəm yoxdur, ürəyim partlayır, istəyirəm ki, şey olsun, daşı nəsə geçsin, yenə baxım. Sonra True Detective-ə yəqin baxıblar, onun birinci sezonunu məsələn görürəm, iki zad onu bilmirəm. Sonra Fargo var, kstati, Fargo da çox dəlidir, onu da ancaq birinci sezonu, kstati. Onu da birinci sezonu dəhşətdir, yəni məncə bir 7-8 dənə bəlkə də saydım, yox. Yo, 7-5 dənə olub. Aa, bir dənə də deyim da, nə olar, please. Bu da biraz papsadı, amma bu serial yeganə serialdır. 3 dəfə baxmışam. Neçə dəfə? 73 dənə serialdır, mən bunu 3 dəfə baxmışam. Onun da adı Prison Break, Pabik. Yəni, oradakı action mənə saxlayıb da, həmişə Sukre. Saxlayıb da. Alo, səs etdi. Ha, mən Prison Break-ə universitetdə oxuyanda baxmışam neçəsə seriya, sonra baxmadım. Mən baxdığım seriyada belə bir şey var idi. Sukre adında bir dənə qəhrəman gəlirdi, qurtarırdı onları, qurtardı. Ha, sən onda baxmışsan, üçüncü sezonda baş verir. Orada Panama türməsinə düşürlər, orada baş verir. Ha, ola bilər. Mən elə bir iki dənə, üç dənə seriyaya baxmışam Prison Break. Ha, o da dəlidir, yəni çox dəlidir. Bilirsən necədir? Adam elə bir saxlayır da, bilin hər seriyanı görəsən sonra nə olacaq, sonra nə olacaq. Belə-belə baxırsan, bir də görəsən 73 dənə seriyaya oturub baxmışsan da, yəni. Mən ona birinci dəfə baxanda 2010-cu il idi, səhv eləmirəmsə, ən birinci dəfə ona baxanda 10 il əvvəl. Evə konkret bilirsən neyinirdim, Orxan, düşürdüm marketə. Yekə-yekə paçqalardan simiçka alırdım, 2 litrli kolalar alırdım. Xəstə adamlar olur, evdə oturur, simiçkadan çıxır, koladan içir, baxır da verilişə. Verilişə baxır bir dənə, seriala. Elə oturub baxırdım da, yəni prosto bütün günü o, diyanmadan, 3-4 günə baxdım, qutardım ona deyəsən. Partladımsan konkret, Prison Break. Məndə görüntü dondu. Biz səni zor görüb, zor da eşidirik. Əgər nəsə varsa, chatda yazacaqlar bizə. Ha, indi qayıtdı, bir dənə refresh elədim demək olar ki. Belə, sonra nədən danışaq? Sonra mənə suallarım kalandı, amma Netflix-dən ya da serialdan, kinodan, musiqidən, yəni qulaq asdığın artistlərdən də deyə bilərsən ki, musiqidən, musiqi. Musiqi Orxan, belə deyim də, bir iki dənə mahnı deyim, ən salam. Kimsə istəsə maraqlı olsa və yaxud da mənim zövqümə güvənən adam varsa, qulaq assın, məncə peşman olmaz. Kaada adlı bir dənə musiqiçi var. Kaada. Prosta belə yazın, yanına tre mainstreaming.
Musiqi Orxan, belə deyim də, bir iki dənə mahnı deyim ən salam. Kimsə istəsə maraqlı olsa və yaxud da mənim zövqümə güvənən adam varsa, qulaq assın, məncə peşman olmaz. Kaada adlı bir dənə musiqiçi var. K-A-A-D-A. Prosta belə yazın, yanına mainstreaming yazın. Mainstreaming. O, yəni həm klipi onun bombadır. Özü də onu YouTube-dan deyəsən siliblər. Ancaq Vimeo, Vimeo orada var. Orada prosta o mahnı belə mənim keyfim olmayanda filan həmişə ona qulaq asıram. Onun ümumiyyətlə Music for Movie Bikers adlı albumu var. O albüm başdan ayağa yəni kultdur da. 2009-cu adlı albumudur deyəsən. Onu deyərdim. Sonra Steve Angelo'nun Remember track'ı var bir dənə. O məni həmişə o track məni ayrı bir dənə nastroya salır da. Elə bir daha Steve çox Steve Angelo kimi saldın ha sən mənim yadıma? Uy bulo. Əfsanəvi bir dayı. Steve Angelo toz basmış qaflardaydı o mənim beynimdə. Amma dəlidir daha Orxan. Yani vallam silkələndi yə bu qar. Özüm ölüm. Wow, Steve Angelo. Mən ümumiyyətlə DJ-ingə başlamaq səbəbim, yəni onların kurğu olub da, o Swedish House Mafia zad, o Pakalenia, 2012-də zad da, yəni onlara baxırdım, festivallar zad görürdüm, ləzzət edirdi da, yəni deyirdim ki, fisiyoda mən də başlayacağım. Prosto sonra necəsə oldu, Toyxana zad düşdü da, festival əvəzinə. Xanaları zad reyvələ. Axırı dəli pançıydı. Vallahi iyi miyim? Çok deli parçaydı. Sonra da hiç Toyxana düştü de festivalim. Hecda. Sonra şey var Orxan, kıstaki. Bir tane de hip hop nesi deyim da. Bir tane rapper var. Ras. Rus yazılır iki tane esnen. Yes. Onun bir tane Ride Slow adlı track var. O track da konkret yani ki delidir da. Prosto kliple koyasan. Mesela bir sen nedir? Bu normal kolonkada qulaq assalar zor olar. Yəni normal kolonka olmayanda o mahnındakı o hype yox, to is vibe tutmaq olmur da. Yəni mahnındakı bütün dinamika ölür də. O pış-pış kolonka ilə yəni onu heç vaxt tutmaq olmayacaq. Burada musiqi haqqında başa çıxanlar daha yaxşı. Daha yaxşı başa düşdü səni. DJ Aptek var nə düşünürsən Vüqar? DJ Aftiyak sənin alternativ nickname-indir, düz bilirəm. Bəli, mənəm o. Hələ ki albumum yoxdur, amma ki gələcəm. O haçan o personaj, yəni reallaşsa mən 100% yəni fitə hazıram da səndə. Hətta tələb edirəm ki bir dənə fit eləyək. Zor! Bir dənə partladaq deyəndə. Zor! Görürsünüz, kariyerama başlamamış. Konkret bu işin ən yuxarılarından. Ən yuxarılarından bir dənə fit təklifi. Bunu yazıram bura ki, bəli, kariyerama başlayan kimi. Umudov Sahil bizim qonağımız olmuşdu, sənin haqqında danışdıq. Xeyli. Hə, Sahil qardaşdır, Sahil ürəkdir. Çox maraqlı işlər də var onun. Wikipediyada sənin haqqında yazırlar ki, ən çox musiqi 2015-ci ildə produce etmişsən. Blue Ocean Eyes, Bəxt Üzüyü, təxminə After the Rain. Bu ildə produktiv olmağın özəl səbəbi nə idi? O ildə olan mahnılar, Orxan adlarını çəkdiyim mahnıların 90% demək olar ilə albomlarıydı. Mən albom eləmişdim. True Fantasy adlı albom eləmişdim. EP albom. Götürdüm albom işlədim evdə. Əvvəlcə hip hop bitlər yığırdım özüm üçün, yəni hip hopa daha yaxın saymaq olan bitləri. Sonra fikirləşdim ki, bu nəsə boşdur, elə bil, nəsə lazımdır bura. Amma rap istəmirəm olsun, rap lazım deyil. Götürdüm kinoları. Bir dənə dəftər, yanarsan burada şkafda da dəftər, bu dəqiqədə axtarsan tap. Orada kinonu qoşurdum. Təxminənin özü olsun, bəxt üzüyü. Dialoqların dəqiqələrini yazırdım. Mən dəqiqəsini sonra yükləyirdim, verirdim. Vav, MP3 saat. Dağıdıb tökürdüm, effekt zat, kəsib doğrayıb üstünə qoyurdum, albom eləmişdim elə. O albom mənə belə baxanda uğur gətirdi. Yəni uğur gətirdi, necə mən yaxın adamlara filan, dostan 500-dən albom çıxartdım. Onun bir hissəsini verdim tanışlara filan. Onlar da Instagram zat təzə-təzə belə partladırdı elə. Paylaşdılar, elədilər zat. Ondan sonra da biraz daha çox yayıldı. Yəni bir növ marketing taktika kimi mən də elədim onu.
bence pis alınmamıştı. Geçen. Belki de ona göre. 2015 ona göre yani çok, çok albüm işlemişim. Teze başlayan vakti miydi? Daha vakti. Seni yatırırdım. Daha çok ehtirasına, daha çok içine, ha, içine gözlemeden. Ha, konkret eləydim Orxan. Otururdum. Bir eve geldim, fikirləşirdim ki, fisoda eve geldim, sən mahnı işləməliyəm də başqa işimin gücümün. İndi biraz tərsinə olub, laf ürəyim sıxılandan da mahnı işləməyə başlayıram. Bilmirəm, ziyan eləyir o mənə yoxsa. Məncə period deyə sənətçinin elə bir sənətçi idmançı deyil də ki, səhər dursun, 5 dənə ştrafın oydan vursun məşq eləsin. Biraz nastroya düşəndən düşən. Hə, biraz onun şeyi fərqlidir də, yəni uğurunun uğurun modeli də olmadığı üçün ki, necə elədin uğur qazandın. Məsələn, elə sənətçi var ki, ancaq gecə yazır. Yatmır. Məndə də qıstaçələrdir. Hə, sən də gecəcisən, bayquşsan ha sən də. Bayquş konkret özü də bayquş, əməlli bayquş. Hə, gecəci sənətçilərdənsən. Yəni demək olar ki, nə mahnı yazmışamsa hamısını gecə yazmışam. Hamısında da o bir dənə mahnının ən kayf aldığım momenti olur ki, səhərə yaxın o mahnını tamamlayanda götürürəm naushnika, atıram Dropbox-la telefona, ha, oradan play vururam, na balkonda bir dənə siqaret çəkir, şey qulaq tezdən günəş olanda. Bir uşaq evdən dururlar işə getmək zad bulma məsələsi filan. Onda yəni onun kayfını yəni heç nə dəyişmərəm. O səhər siqareti yandırıb naushnikda ilk dəfə qulaq asırsan, özün öz yazdın. Ya onun kayfı başqadır. Qəşəng. Qəşəng. Həqiqətən, gecəci sənətçilər üçün də məncə onlar da insan tipidirlər. Ümumiyyətlə, gecə yaşayan sənətçi olmalıdır, məsələn. Gecə yaşayan insanlar var da, DNK-larından bunu təsbit eləmək mümkündür artıq. Baxırsan ki, bu adam gecəcidir. Gecə daha produktivdir. Məsələn, iş bölümləri elə bölünsə, çox yaxşı olar. Yəni, dəyərli feministlər, bunu da qeyd eləsəz, və yaxud dəyərli insan haqları savunucuları, və yaxud dəyərli bərabərlik təşkilatları, bunu da qeyd eləsəz, çox bomba olar. Elektron musiqinin tarixini bilmək maraqlıdır. Səndə belə bir maraq var. Yox, Orxan, açığı o barədə düzünü deyim, belə yəni yalançılıq eləməyim. Mən elə şeyə heç vaxta girib araşdırmamışam. O belə dəhşətli dərəcədə. Yəni, YouTube-da filan çox şeyə baxıram, bloggerlərin, nə bilim, olur, opşi, review fason videolar eləyir. Baxıram, amma nə bilim, bu haçan yarandı, nə bilim, ilk dəfə onları nə belə desək, həvəsim olmayıb açıq elə də. Ya sadəcə yazıram, kim istəsə qulaq asar, nəsə düşər, qalar məndən sonra da ki, okey də bu illərdə bu qarik saatda adam olub, yazıb, nəsə eləyib, o məbəsdə da durub. Kökünə getmirəm də, yəni belə dərinlə. Tarixini o qədər də araşdırmırsan. Hardan gəlib həsə lazım olan şeydir. Sən bunu əsas musiqi... olduğu var da, yəni əsas deyirik də. Geçin. Bir çox işində, bir çox musiqində Bayatı Şiraz və ya Şərq motivləri hiss olunur. Burada məqsəd Azərbaycan elektron sound anlayışı yaratmaqdır. Əslində, hə, Orxan. Düzü onu fikirləşmişəm biraz. Yəni istəyirəm prosta ki bizim bayraq olan nəsə bir şey də olsun da. O vətənpərvər adam deyiləm açıq. Yəni heç elə adam bizim deyiləm. Bizim imzamızda prosta... bayraq dediyin möhür kimi nəzərdə tutursan. Hə də bir dənə nəsə möhür qalsın da orada da. Hə, məsələn, yəni bizdən də eləyən olub bunu. Azeri caz deyə bir tanım var, amma rus, türk caz anlayışı yoxdur. Ay sağ ol, həmin söhbət. Nəsə eləyim. Bir şey qalsın, iyib fisiyoda, yəni bəs eləyir də. Qəşək. Qəşək. Həm də bu sənin özünün xoşuna gəldiyi üçün bunu belə eləyirsən. Va, çox ha, özüm... yaxşı olar. Həqiqətən çox yaxşı olar. Azeri Electron Sound. İndi onun adı bilməm. Azeri Tekno mu olacaq, yoxsa nə olacaq, amma yəni Vüqar X helə PR olunsa, məncə çox daha tez məsələn, ölkə Nizami Gəncəvini tanıtsın, okey, bomba söhbətdir, Nizami kimi bir dahinin olmağı, yəni ki, bilin, qələmin olmayan vaxtda adam 5 dənə, nə bilim, xəmsə yazıb, nə yazıb. Belə böyük bir dahidir. Qələmin olmayan vaxt. Qələm yox idi da, zarafatsız, yəni ki, həmin vaxtlarda tez tapılan tema olmayıb. Yəni ki, üstündə artıq qələmin olar, sualın olmadığı illəri nəzərdə tuturam.
Adam həmin ildə xəmsə yazıb. Təsəvvür edirsən nə qədər böyük insandır. Amma ona ayırdığı pul qədər də məsələn bir il Nizamini PR eləsin də, gələn il Vüqar X-i PR eləsin də, Nizami inciməz, Nizami zaten 850 min ildə oradadır. Yatır bomba kimi, fosfora dönüb ucu. Fosfora alternatif obraz. Məsələn, Rocky, Mike Believe in the Vüqar X başqa bir alternatif obraz gələ bilərmi? Məsələn, Vüqar XXX. Və yaxud həm bu, Vüqar həm də bununla yanaşı. Expert. Expertə burdan respektlər. Expertə bir də böyük respekt. Doğrudan expert çox böyük sənətçidir. Pastor expert uşaqlar superdir. Yəni mən özüm də playlistimdə, yəni Azərbaycan repindən demək olar ancaq onlara bu dəqiqə qulaq asıram. Çünki adamlar yəni həqiqətən iş görürlər və keyfiyyətli məhsul buraxırlar. Yəni ləzzət eləyir. Alternativ obraz, kıstaki dedin. Alternativ obraz Orxan planımda var bir dənə. Hətta adda fikirləşmişdim. Prosto ad uzun idi deyə xoşuma gəlmədi. İndi təzədən fikirləşirəm. Deyirəm bir dənə obraz eləyim. Sırf prosto yəni Vüqar X adı heç bilinməsin. Heç bəlkə də bilməyəcək onu heç kim mələmişəm. Prosto Spotify-a... Adını da gizli saxlayırsan. Zor. Hə, yəni gizli istəyirsən. Prosto Spotify-a sırf olaraq yəni elektron musiqi eləyib buraxmaq da. O haçansa uje partladandan sonra əməlli başladı da. Worldwide belə düşünüb eləmək istəyirəm də onu. Ondan sonra uje çıxıb qoyacağam ki, yəni bu mən idim yəni əslində. Onu siz xəbəriniz olmayıb bu mən idim. Həmin toylara da gedən adam mən idim. Bu mahnını deyən adam mənəm yəni. Respekt. Respekt. Toyda Tutti Frutti-ni qoşan da mənəm, o elektron musiqini yazan da. Nə deyir? Cəmaati pis yola sovurursan. Nə dedi sənə dayı? Yox, deyir gəncləri uçuruma aparırsan. Deyir. Gəncləri uçuruma aparırsan. Gənclərin uçuruma sən aparırsan. Yox, yəni. İmkan verin, iş görək də var. Zarafatsız. Heç bəlkə də uçurum zadı yoxdur. Danışır orada. Yəni, musiqi ilə yanaşı arada foto çəkirsən özün üçün. Azərbaycan rayonlarına tez-tez gedirsən. Rayonlar, hə, Orxan, mən daha bir yaralı yerimdir, Kiyevdən əlavə rayonlar. Olur ki, gecə yata bilmirəm Bayquş valnasında olduğum üçün. Yəni, səhərə yaxın dururam yuxudan. Görəm ki, saat nə... Yata bilmirəm, saat görəm 4 saatdır. Deyirəm ki, afisiyoda, powerbankı zadı zariyyatqaya taxıram. Nə yığdı, yığdı. O 4 dəfə olub da elə. Yəni, götürmüşəm powerbankı zadı, saatıda işıq, bir dənə taksinin avtovağzala. Yolda da bir dənə nəsə alıram içməyə, o putulkanı da elə fırladıram. Avtobus, hansı avtobusa qapağı tərəf düşdü. Minib yəni getmişəm, 4 dəfə eləmişəm. Birində Şəkkiyə getmişəm, birində Xınalığa, nə bilim, hər hərəsində bir yerə də. Tək dənə naluşda ki, vururam qulağıma, powerbankı zadı götürüb çıxıb gedirəm. Həmişə də qıstaki oxan, oradan qaydanda həmişə mən nəsə mahnı yazabilirəm. Yəni, o 100% olur, bilmirəm necə olur mahnı özümə ləzzət yazsan. Rayon səfərlərindən daha produktiv qayıdırsan. 100% 100% o havası təsir eləyir. Çox səmimidirlər, ləzzət eləyir adam, çox səmimidirlər adam. Nə bilim, görürlər, xınalığa getmişəm də, tanımırlar da mənə. Yəni baxırsan ki, tatirov qazat, saqqal zat, bəlkə oğrayan banditəm, indi elə bir şey var da, düşüncə var da hər yanımda. Deyir ki, gəl qal bizdə, sən hara gedirsən, burdan necə qaydasın, tanımır əməl, deyir, ama necə zor adamlar sizlə, sizlə, necə belə insanlar da, indi 2000, nə bilim, neçənci ildə. Bəli, torpaq, torpaq, kolay deyil kayaların oğlu olmaq, həqiqətən. Kayaların çocuğu olmaq kolay deyil, o insanlar həqiqətən də torpağın öz uşaqlarıdır. İlk albomun yadındadır, Vüqar, ilk albomun. İlk, bayaq i̇lk danışdığın album. İlk albomunuydu, hə, o Instagram söhbəti. Hə, oydu, oydu. True Fantasy adlı albomuydu, ilk albomuydu. True Fantasy. Adını zardını da elə qoymuşdum. O adda məndə kompüterdə bir dənə patka var idi. Xoşladığım faylları ora yığırdım. Yazmışdım. O söz xoşuma gəlirdi prosto. Götürdüm onu albomun adına. Bu da eləmə. Ümumiyyətlə, birinci nəsə, məsələn, ilk albomun çıxandan sonra özümə musiqiçiyəm deyirsən də, hə? Yəni, albom çıxmalıdır da ki, deyəsən, mən musiqiçiyəm. Niyə də deməyim, yəni?
Bəli, eşidirsən məni Vüqar? Orxan, axırıncı nə dedin, eşitmədim ya? Bomba kimi dedim. Orxan. Eşidirsən məni indi? Alo, alo, alo. Heç nə eşitmirəm bu dəqiqə. Əslində, nəyə görə belə bir connection? Məncə, birazdan düzəlməlidir. Birazdan 100% düzələcək. Alo. Mən səni eşidirəm. O zaman bir Orxan. Daha, bir daha zəng. Aa, söv, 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 söv. Eşidirsən? Yox, söv, söv. İndi eşidirəm, ha. Yes, yoxsa yenə zəng eləməyə çalışacaqdım sənə. Axırıncı sözüm oldu ki, bomba kimi. Sən dedin ki, niyə də yox, niyə də özümə musiqiçi deməyim birinci albumdan sonra. Mənə də ləzzət elədim. Hə də ya, əlləşib eləyirəm də nəsildə, çalışıram. Özü də elə formatda eləməyə çalışıram ki, yəni, heç kimin baş aşağı olmasında mənim elədiyim mahnıya görə. Pis mahnı eləmirəm məncə. Yəni, pis sound eləmirəm. Bayaqlarda dedim də, 2011-ci ildə trekvə qulaq astım. Yəni ki, konkret hiss olunur ki, səsin üstündə işlənilir. Yəni, çox təmiz idi səs. Hə, indi o rapper vaxtları idi, o heç də. Bəli, klassik olaraq, Vüqar, son iki əfsanəvi sual. Sənə bir dənə sual verim, yox, son ikidən əvvəl bir dənə sənə sual verim. Məsələn, bir, jurnalistlər çox az müsahibə alır səndən, onların ayıbıdır zatən. İki, fikirləşmirsən ki, məsələn, mənlə kimsə intervi alanda bax, bu sualı versəydi, mən bu cavabına partladardım o sualı. O sual məsələsi... Fikirləşim, Orxan. Hə, heç ara tələsmirik. Əslində, heç istəmirəm, bu veriliş qutarsın, bu dəqiqə, danışırıq qəşək. Bomba kimi onu da qutarmasın da. Qutarmasın, zarafatsız. Mən istəyirəm, gələk sənin mahnılarına qulaq asaq, sən burada ola. Sənin üçün okeydir bu. Yox, elə darıxdırıcı olacaq, mən elə durmuşam, mənim mahnımı şey kimi, Vüqariksin yubiley gecəsi. Vüqar X-in anım gecəsi zaten. Sual əfsanəvi, iki dənə sualdan biri uca bilirəm hansıdır. Krişa Show'nun özümdə bir izləyicisi olaraq. O biri sualı bilmirəm, amma özümə vermək istədiyim sual... Bilmirəm, Orxan, Lüboy ağlıva gələn ilk sualı denəm. Bilmirəm, doğrudan tapıb fikirləşə bilmirəm. Yaxdan olsa nə ad qoyarsan? Double X. Hansı film obrazı ilə görüşmək istəyərsən əsl həyatda? Tobey Maguire. Ən birinci Spider-Man. Çünki uşaq vaxtı mən onu dəhşət fanatı idim o kinonun. Yəni, hətta qolumuz adı Pauksov görüb tutmuşdum ki, bəlkə mən də Spider-Man olaram. Vallahi eləmişəm. Bir də şey, kəsəti, İker Casillas'la, yəni görüşüb Prostalın əlini sıxmaq istəyərəm ki, yəni çox sağ ol. Çünki o adam, nə bilim, mənim üçün yəni idol fason adamdır da, kumirim olub da həmişə də. Həm insani xarakteri, o adam həmişə başqa cür adam olub da. Sən də futbol, bilirəm ki, dəli futbol adamısan, onun respektin var ona məncə. Yes, yekər respektin var Casillas'a, yekər respektin var. Onu prosto deyərəm ki, respect bro. Yaşay. Hansı selebritinin yatağda müthiş... olduğunu düşünürsən. Kylie Jenner. Yəsə sırası cavab verirəm, bir saniyə. Belə tez cavab verən qonaq olmuşdur. Yox. Cümlə qutarmamış da cavabı deyəm. Cavabı elə bir içindəydi. Mən özüm də inandım ki, niyəsə Kylie yataqda çox qəşəkdir. Çox inandırıcı dedi, mən keçdi o. Yatmısan Kylie ilə? Belə bir dənə də sual. Yəni, istəməsən, cavab verməyə bilərsən. O şəxsi qalsın. Şəxsi söhbətlərə girməyin, xayiş edin. Uşaq vaxtı sevdiyin oyuncaq olub? Uşaq vaxtı mənim heç vaxt oyuncağım olmayıb, velosipedim olmayıb.
Orada mən uşaq vaxt Orxan köküydüm. Yəni mənə şey var diye, maşın olur diye neçəsə Məmməd verirdin, sürürdün, balaca maşın. Mən onu heç vaxt bıraxmayıblar da. Sumqayıtda göyərçin var. Onun yanında yani yavlı onunla rəng bərəm. Çındırar qoymurdu da mən ona eminim. Deyirdi, bir dəfə bir dənə qaç demişdi ki, bu uşağın karopkası yekədir. Belə də demişdi Allah haqq, verməmişdilər onu. Zarafat sözə demişdilər. Qalmışdı belə şey, ya adam kişi olar, Allah. Onu verərdi sürümdə, yemeyəcəm ki də o. Nə axmaq adamlar var. Nə axmaq adamlar var ama. Karofkası yekədir ya bugün. Söhbətə var bir dənə. Hayda. Harada yaşamaq istəyərsən? Hara köçmək? Daim olaraq orada yaşayıb yaratmaq. Var əslində elə bir xoşladığım yer. Prost onun, mən deyəcəksiniz ki, bu nə anormal adamdır. Mən həmişə bu Çin, Yaponiya, Koreya bunları qarışdırıram həmişə. Bir də şeyi qarışdırıram. İsveçlə İsveçrəni. Orada qırmızı bayraq üstündə plus işarəsi olan ölkə İsveçdirsə İsveç, İsveçrədirsə İsveçrə. O həmişə qırmızı İsveçrədir. Səhv eləmir. Hə, onda İsveçrədə istəyirəm, yəni ömrümün qoca dövrünü yəni yaşamaq 100%. Qəşəng. Yaxşı yerdir. Hə, ora çox baxmışam ora. Ümumiyyətlə travel haqqında yaxında bir dənə bomba söhbət eləyəcəm, yəni çox bomba söhbət eləyəcəm. Qəşəng, gözləyirik də biz. Gözləyirik, yəni sərhədlər açılan kimi, hə? Sərhəd açılan kimi, yəni ki, yəni sıxmışam da bu dəqiqə onu, yəni. Vav, gözləyirik də, yəni ki, Krişa Show olaraq onu premier eləməkdən də, tirajlamaqdan da gurur duyaraq sadəcə. Həqiqətən. Maraqlı bir dənə eləyəcəm Orxan formatda, çünki çox standart eləyirlər. Mən özüm Azərbaycan adam yoxdur ki, ona baxa bilim də, nəsə travel ilə bağlı. Gedirlər standart, hə, Eiffeldirsə, Fransa gedirsə, gedir Eiffeli çəkdi, hə, bu Eiffeli. Hamı bilir də, bu Eiffeldir. Sən get couchsurfingdən nəsə adam tap, qal onlarda, oranı çək, o adamın da bir dənə evindəki, nə bilim, yemək pişirməyini çəksə, belə bir formatda bir şey eləyəcəm. 100% eləyəcəm özdə. Uca hər şeyi danışmışam, sponsorda travel agentsiyla tapmışam. Qəşəng. Respekti var bu söhbət. Çox yekə respekti var bu söhbət. Konkret. Enerji var. Ay, arvad uşaq yoxdur, rahat şeylərəm də özüm üçün. Qəşəng, qəşəng. Sənətçi məncə bacardığı qədər, yəni ki, maksimum single qala bilməlidir, yəni. 100%. Ha, qala bilməlidir, yəni. Bu, təbii ki, kimlənsə birlikdə olmaq çox gözəl hisslərdir, buna heç kəs danmaz. Amma? Ancaq? Belə daha səhətə xeyri olan, yəni daha uzun ömürlü yaşam vaad ediyor single həyat. 100%. Arzuları reallaşdırmaq vaxtıdır. Eynən. Sən musiqiçi olmağa qərar verəndə evdən heç belə tema ya da məktəbə atmaq istəyəndə? Problem məsələsi yəni olub yoxsa yox? Yəni problem deməyim də reaksiyalarını öyrənmək istəyirəm. Reaksiya məktəbi 9-dan çıxmaq istəyəndə biraz pis idi. Yəni, abala nə inirsən, zat, bəs diplom, zat. Mən dedim ki, yəni vaxt gələcək də oradan diplomun önəmi olur. Düzdür, bəlkə də bu dəqiqə çox pis nümunə kimi danışıram. Sən bu dəqiqə... uzuncu sinir. Yox, yox, belə şeylər danışmalıyıq biz, Vüqar. Biz belə şeylər danışmalıyıq ki, insanlar gedib boş yerə oxumasınlar universitet. Məktəbə də getməsinlər. Yəni, Orxan, inarsan... Getməsinlər məktəbə, bliz, ağzımı açdıracaqlar. Getməyin, bırak məktəbə. Mən 9-dan Orxan çıxdı. Mən 9-cu sinifdə ümumiyyətlə oxuyanda sayt-sad yığırdım özüm. Yəni, 9-da oxuyanda yox, 2002-də mən bir dənə sayt var idi, pulsuz tək azad. Orada yəni əməlli başda sayt yığırdım. Mən ümumiyyətlə DJ-dən əlavə, musiqidən əlavə öz işim reklam sferası olub və ümumiyyətlə kodlaşdırma zad, yəni həmişə buna marağım olub. Mən təsəvvürlə çıxdım 9-dan, 11-ə qədər oxumadım da. Sonra prosto da evdəkilərin xətrinə dəyməmək üçün bir dənə getdim kompüter sahəsi üzrə liseyə verdim. Amma bir dənə əvvəlində getdim, gördüm ki, papka yaratmağı öyrədirlər uşaqlara. Mən sayt yığıram, bunlara papka yaratmağı öyrədirlər. UFO asırlar da orada. Orxan, axırıncı kursda getdim imtihan verdim, həqiqətən doğrudan deyirəm. Bütün liseyə üzrə ən yüksək balı mən yığdım, hansı ki, getməmişdim ora demək olar. Aydəl də bir dəfə gedim.
Uşaqlara baxıram, Word-də zaddə oca save zaddə edirlər. Yəni bu 4 kursa Word-də saxlayın çilə məhz adı örgən. Yəni də. Ey, daha yəni, nə deyim də bak. Meteorit yazır ki, 4-cü sinifdən sonra oxumayın. Konkret, dəqiq təsbit. Zarafat eləmirəm. Yəni, mən həmişə riyaziyyatdan 2 almışam, 2. Hətta məncə mən 1-ə bilirdim. 2 yazırdılar mənə. Mən yəni ki, hörmət edirdilər ki, buna 2 yazaq. Soruşurdum ki, bunu niyə oxumalıyam? Evdə məni çətin anlar gözləyirdi də hər dəfə 2-ləri alanda. Deyirdilər ki, pul qazanmağın üçün riyaziyyat önəmlidir. Mən də deyirdim, öyrədin də necə pul qazanmalıyam. Deyirlər, get kəsirləri oxu, özün başa düşəcəksən. Mən də doğrudan deyirəm. Modullar, zav, belə şeyləri biraz oxudum. Kəsirləri toplayıb çıxa bilirəm. Onu dəqiq deyim yəni. Kəsir toplaya bilirəm, çıxa bilirəm. Vura bilirəm, bölə bilmirəm. Bir də moduldan çıxarda bilirəm. Ondan gördüm ki, mən yenə də başa düşmədim də pulu necə qazanmalıyam. Çünki yəni hər daim bunları eləyirəm, amma tutmadım. Dedim, ala bilə, şey bilə, başlifsə yəni ki, matematika, alqoritm, etə ni mayə dəla, bləd. Başlifsə, paslat elədim. O dərsləri axıra qədər də ki. Sən rus dilində danışmağın azarkeşiyəm. Çox sağ ol, спасибо, братан. Да, я буду говорить по-русски только в пятом сезоне мы ağırlıqlı olaraq bu cür qavarit paruski. Ürəksən də sən Orxan, sən Azərbaycana səndən 15 dənə copy paste eləyib mən azı qoymaq lazımdır. Özü də bir səndə 1 dənə vergilər şeyə, mədəniyyət nazirinə, bütün ölkənin yəni sferasını idarə eləsin. Çox sağ ol. Vüqar, sən yaxşı insansan. Çox sağ ol, brat. Adətən ənəni pozmaq olmaz. Sən də sağ ol, brat. Vüqar, sən ağıllı insansan. Məncə yox. Çünki ağıllı insan yəni nə bilim, bilsə ki, yəni tutaq ki, da, nə bilim, son na primer misal deyirəm də, son 100 manatı qalıb, o 100 manatı iqra İqra almaz, sən alırsan. Hə, eləyirəm. Mən yəni bu anla yaşayan adamam. Yəni bu dəqiqə mənə yəni yaxşı olsun, üfsə. Əşdasa, konkret budda anlası. Çox sağ ol, Vüqar. Həqiqətən, çox sağ ol. Dəyərli vaxtıva ayırıb Krişaya gəldiyin üçün. Krişadakilər də sən çox sevirlər. Respektlər, ürəklər. Krişayı bilmiz, kimsəsiz babamız. Aynən. Vüqarix çoxlu respektlər 2010-dan bu yana yaradıcılığı ruhunu fərqli-fərqli də olsa ortalığa çıxır. Həmişə davam elə. Əjdaha, əjdaha çox gözəl describe elədi Vüqarix-i bizim üçün. Bəli, 2010-dan bu yana yaradıcılıq ruhun fərqli-fərqli də olsa ortalığa çıxır. Doğrudan çox başqa sahələrdə bizi təcrübləndirə bilir. Bu insanın belə bir talantı var. Və çox şanslıdır və çox karizmatikdir, çox seksidir. Yəni ki, qızların çoxu, yəni ki, Vüqarix-i öldüm, bitdim, aşqın vallasını izləyirlər. Yəni ki, bunu zaten hamınız bilirsiniz. Doğrudan yəni ki, qızların ürək atdığı, çiçək atdığı bir insansan. Çox sağ ol, həqiqətən. Bro, çox sağ ol. Səni çox istəyirəm, qucaqlayıram və yeni işlərin çıxdıqca da Krişaşoya hər daim ilkdir, davamı gələcək. Çox sağ ol Orxan. Mən bu şounun yəni yaranan gündən izləyən adamlardan 1-ci sezondan yəni hər gün olmasa da çox tez-tez yəni girib baxıram. Yəni yəqin ki daimi istifadəçilər də adımı görür orada user içində. Yəni kaş ki bu şoudan çox olsa və sənin ümumiyyətlə bütün layihələrin həmişə respektdir bu listandan bu yana. Həmişə yəni ki Türklər demiş, kalitesindən seçilən proyektlər olub və kreativindən seçilən proyektlər olub. Çox sağ ol, bro. Orxan Atan. Hələli, görüşəcəyik. Öpürəm. Çox sağ ol, Orxan. Bəli, Vüqar X bizimlə verilişdə oldu. Möhtəşəm sənətçi, möhtəşəm musiqiçi, möhtəşəm musiqi prodüseri Alim Qasımov kimi dünyada
seçilən səs olan Alim Qasımov kimi bir incəsənət xadimi ilə collaboration edibdir. Özü də dedi ki, o işimi möhür işim adlandırıram. Bomba kimi və bundan sonra da dəli proyektləri gəlir. Elnur Hüseynov kimi bir dəli ilə yeni bir proyekt gəlir. Sevdə Ələkbərzadə ilə belə bir proyekt gələ bilər və Alim Qasımovla artıq ikinci dəfə bir yerdə işləyəcəklər və YouTube-a qoyulan kimi biz burada onun premierasını edəcəyik. Sevirəm sizləri, bombasız. Həqiqətən sizdən güc alıram, sizdən motivasiya alıram. Çox möhtəşəm insanlarsınız. Mənə hər gün həyatın fərqli-fərqli tərəflərini, həyatın necə zənginliklərlə dolu olduğunu öyrədirsiniz və özünüzün çox fərqli, çox rəngli və çox zəngin olduğunu göstərirsiniz. Mən həqiqətən hamınızın tələbəsiyəm və hamınızdan aşağıyam. Krişa Show davam edəcək.